bir orada gedib yoxlaya da bilərlər, komissiyada yaradıb yoxlaya bilərlər. Gedirsən, deyir yuxarıdandır, yuxarı gedirsən problem yer, onlar da deyir ki, Davudov, biz sizinlə tanıyırıq, Davudov yollayıb ki, çıxarmışıq işte. Belə olmaz axı, bizim, mənim oğlum Qafqazda oxuyur, 4-cü kursdadır, biri xarici dillərdə oxuyur, bir qızım, bir də hazırlaşır Mecnus usta. Bütün olimpiyadalarda da, dövlət şeylərində də hamısında iştirak edib o Avropa könüllü, xarici şeyləri qəbul eləməyə. Biz dərdimizi kimə deyək, kvartinat adamlar, uşaqlarımızı saxlaya bilmirik, qalmış o beləncini pis vəziyyətdə. Hər birinizin əmək müqaviləsi olubdur orada işte. Heç bizi raşot da vermədilər, bizi çıxartdılar, turladılar. 14 ilin işçisiyən bir manat pul vermədilər. 70 manat, 80 manat pul yazıb, çıxın, bizim bayinlərimiz var, nə ilə verəcəyik bilmirəm. Sonra sahibə hamısı gəlib, su batacaqları çərçi, niyə görə ödəmirsiniz? Uşaqların qabanda aciz qalmış. Sizdən kimsə onları məhkəməyə verdi? Başımıza oynar, özləri yedilər pulları, 105 Nəsim stansiyasından bəri işləyirik. Çay keçmədi, altına xarici 80 minlik maşın aldı, qoydu. Haradan alır ki, o 80 minlik maşın aldı, qoydu. Davudov Yusif. Davudov Yusif dediyinizin vəzifəsi nədir? Sağ, şahindir. Rəisdir, şey rəisidir, oran. Necə deyirlər? Sağ rəisi. Rəisi də Uğurov gəlir, kimi lazımdır çıxardım, yuxarılar sakit durub, yuxarıları korrupsiyasıdır deyən dillənmirlər, buna veriblər rolu, elə bilir ki, atlar bu verir, sürücü budur, Şuşanda. Ancaq öbürləri korrupsiya vaxt tutdu, korrupsiya tutdu, esasında tutmadılar, başım çıxmır, necə, hansı zamanda yaşıyoruz biz. Kimləri saxlamışdı korrupsiyayı? O vaxt onları pulla tutmuşdular. Adelkadr. Adelkadrın zadını, Azəri çıxartdılar, ancaq Dadaşov Tarlan qaldı yerində, öbürlər qaldı. Bunlar birinin yezinəsidir, birinin qaynıdır. Başım çıxmır, nə oyunlardan çıxırlar o. Bunlar sizin haqqımızı... işdən çıxarılma məsələniz başlayanda olmuşdu, yoxsa çox əvvəllər? Biz hər gün orada yox. Ki işimiz nə vaxtı, ged bir aydan sonra gələrsən. Ged bir aydan sonra allatdılar, müqaviləyə qol çəkdirdilər, 6 aylıq müqaviləyə. Ged 6 aydan sonra gələrsən, 6 aydan dekabrın 7-si işə çıxmalıyım, dedi ged bir aydan sonra gələrsən. Bir də gördüm ki, rayondan zəng gəldi ki, bəs kvartirant adam o da rayona gedir bizim hər şeyimiz. Dedilər ki, bəs şey gəlib ki, bildiriş gəlib ki, əmək müqaviləsində xitam verildi. Xitam verildi. Gəldim, dedim, dedi, sən işdən azad olmuşsan, nə bilim, elə belə. İşdən azad olunma səbəbi nə göstərilir? Heç nə, vaxt, müqavilə vaxtı bitdi. Nə də Rəşad olur? Mənə nədir məsələn? Şədə pulu yoxdur. Prezident pulu ayırmır. Hə, dedilər ki, iş dayanıbdır, iş olanda güyə çağıracaq. Ancaq öz qovumla iş yoxdursa, bir dəfəlik bağlasınlar, bilə ki, iş yoxdur. Bir dəfəlik yandırsınlar. 2007-ci ildən biz... İş varsa hamı için olsun iş. Hər bir kəs, yəni 70-70-70 il mərhələ-mərhələ bizi hamımızı sakraçeniyə saldılar. Yəni 2017-ci ildən bəri biz evdə otururuq. Yəni bir mərhələ-mərhələ işlədik də, sonra dedilər ki, bəs belə-belə. Bu, bunların əmək müqaviləsidir. Mənə qol çəkdirdilər. Dekabrın 28-ci günü. 31-ci günü mənə bəs xitam əzəsi gəldi. Bayram gündə evimizdə oturduğumuz vaxtı xitam əzəsi gəldi. Getmişəm Sevinç xanım, yəni deyirəm, 3 dənə körpə şahım var, mənim vəziyyət belədir. Mən niyə inəməliyəm, kimə? Deyir ki, kimə deyirsən, deyin. Əlim, hamısı oradaydı, əlim, sporlaşdım, əlim, otağında dağlaşdım. Yəni, belə üzr istəyirəm, sporlaşdım. Deyir ki, prezident pularım. Mən əsəvindən biraz deyirəm, deyir, prezidentimiz İlham Əliyev pularım. Və pularım, 30 min iş yer açıb. Bu, hanı ortada qalmış. Ümumiyyətlə, neçə nəfər ümumilikdə işdən çıxarılıb? Bir mərhələ, dekabrın 28-70 nəfər idi. İndi də 70 nəfər idi. Mərhələ-mərhələ hamını çıxardılar. Buna 63-cü maddə ilə, 63-cü müqaviləyə qol çəkənlər də var. 63-cü maddə ilə bizi qol çəkdiriblər. Raşotumuz da vermirlər. Metro sürənləri bir nəfər qoyublar. Rayona da məktub göndərildi 73-cü maddə ilə ki, siz işdən güya ki, səhlənkarsınız, sizdən bu işlə bizi aldatdılar, qorxutdular. Bax, bu da məktub verirlər ki, işdən güya biz özümüz imtina edirik. Bu da bizim məktubumuzdur. Sizi işə çağırdıq, işə gəlmədiniz, ona görə də xitam verir. Amma halbuki biz hər gün onların qapısını döyürük, hər an. O, bunların məktublarını Qazax rayonunda göndərilir, mən də yaşadım mən deyir. Bu məktub verilib də 12 dekabr 2018-ci il. Burada adını da bilmədim, qəbul şöbəsi. Yəni, dedilər gedin sədirlə görüşün də? Dedilər gedin, tapşırıq vermişik politənə. Sədir sizi gözləyir. Departamentin sədir Zahur Hüseynov sizi gözləyir. Gedin yanına sizi qəbul edəcək. Zahur mənimlə öncələr qəbulində olmuş. Getmişik qəbulunu düşə bilməmiş. Düşə bilməmiş. Mavinləri bir kim deyib, qəbul ediblər. O da heç bir... Sevinç xanım qəbul edibdir, insan resursları. O da şablon sözləri. İnşallah buradan sevgiyəcək olar.